1820-ci ildə Abdulvəhab adında bir şərəfsiz olub. Həmin o Abdulvəhab öz evindən, atası, anası, atası tərəfindən, ailəsi tərəfindən iti necə qorluyulursa, onu elə qorluyublar. Hətta onun əmisi, Abdulvəhabın əmisi onun haqqında kitab da yazıb ki, bu təhlükəli adamdır, bu belə şərəfsiz adamdır. Yadımdan çıxıb hansı ölkədən gəlib, yəni İslam ölkələrinin hansındansa? Bu Abdulvahabı iti qoğlayan kimi evindən, yurdundan qoğlayandan sonra bu gəlib düşüb Səudiyyə Arabistanına, yəni Səudiyyə Arabistanına da həmin vaxtı İngiltərənin casusu olub. Yəni tarix boyu İslam yaranandan xristianlar, yehudilər, yəni başqa dindən olanlar çalışıblar ki, İslamı dağıtsınlar. Mr. Henfell adında İngiltərədən bir casus gəlib Saudi-Ərəbistanına. Həmin o Mr. Henfell necə olubsa bunlar tanış olublar Abdulvəhab şərəfsiz Abdulvəhabla. O baxıb ki, Mr. Henfell baxıb ki, bunun əsl axtardığı adamdır. İngiltərliyə məktub yazır ki, ora pul göndərin, bura pul göndərin ki, bəs axtardığı zədamı tapmışam. Olar da pul göndərib, Mr. Henfel bunu aparıb hər cür keyf məclislərinə, içki məclislərinə, yəni bazdığa, hətta bazdığa can, hər şey, hər cür məclisi aparıb və o başlayıb Vahabiliyi yaymağa. Həmin vaxtda Səudiyyə Ərəbistanının kralını pulcucuna alıblar. İngiltərənin hesabına pulcucuna alıblar. Və həmin o şərəfsiz Abdul Bəhab başlığı vəhabiliyi yaymağa. Hətta o vəhabiliyi yayanda da kim Həccə gedibsə, onları məcbur eləyibdirsə ki, yenidən Həccə gedin. Bu sizin Həcciniz batildir. Və onlar məcbur olublar yenidən Həccə gediblər. Yəni vəhabiliyi hər cür başlığıblar yaymağa Saudi Ərəbistanında. Bu vahabilik İslamın terrorist təriqətçidir də. Yəni ki, islahat da e, Mr. Hemfel öz xatirələrində yazır ki, mən İslama elə bir zərbə vurmuşam ki, nə məndən qabaqçılar o zərbəni vura bilib, nə məndən sonraçılar o zərbəni vura bilər. Hətta Osmanlı imperiyası Tosun Paşa'nın əliylə vahabiləri yox eləmir. Yer üzündən silmək istəyirdilər Osmanlı imperiyası həmin vaxtlar Tosun paşanın əli ilə İngilislər imkan vermədilər. Çünki Vahabilər İngilislərin tulalarıdır. Yəni onlar hara qışqırdsalar, Vahabiləri, İngilislər hara qışqırdsalar, tullar kimi onlar da o istiqamətə qaçırlar. Yəni onlar adını din adı altında hər cür terrorist hərəkətlər edirlər. Hətta pul versələr öz vəhabi qardaşlarını da, öz vəhabi arvadlarını da, vəhabi bacılarını da öz pul gücünə öldürərlər. Adını qoyurlar ki, cihaddır. O cihaddır. Hətta bir, o vaxtı Bir 10 il bundan qabaq bir Vahabi var idi, şiəliyi qəbul eləmişdi. Təsəvvür eləyin, o elə şeylər danışırdı ki, adam şoka düşürdü. O deyir ki, Vahabilin qanunlarından danışırdı. Bilmirəm, indi onun yalançısı olaram. O adamı bu, bu dəyər görsəm tanamaram da. Yəni çox danış söhbətidir. Hətta deyirdi ki, Vahabilərdə belə bir ad, ə, qanunlar var ki, ata ilə oğul bir-birinə ərarvaq kimi maraqları varsa onlar bir-birərilə ərər-arva kimi yaşaya bilərlər. Hətta deyirdi ki, Vəhabinin anası, bacısı əgər Vəhabi deyilsə, onlar ən çox da Şiələrlə düşmənçilik edir də. Şiət isə onlar həmin ata, ata, ana, bacı Vəhabiyə həmin o Vəhabi halaldır. Yəni öz arvadı kimi istifadə eləyə bilər. Bu həmin o qanunları o həmin o vahabi deyirdi. Yəni şiiyyəliyi qəbul eləmişdir. İndi görsəm onu tanımıram. Yəni çoxdanı söhbətidir. O vaxt söhbət eləyirdi. Vahabilin qanunlarından danışırdı. Ki bax belə bir qanunları var və habilərin şərəfsiz qanunları var. Və onlar həmin o həmin o ata ana Vəhabi döyüşsə sənə halaldır, bacı halaldır. Yəni öz yaxın evlən evlənmə mümkün olmayan qadınlar əgər Vəhabi döyüşsə sənə halaldır. Onlar o vaxtı əlinin vaxtında deməli Muaviye ilə onlar Əli müharibiyə gedəndə Muaviye bir bitçi işlətdi. Gördü ki, məğlub olur, bitçi işlətdi. Quranın üz qabığını Nizalərə taxtı, dedi ki, e, bəs orda Nizalərə taxtı, ordakılar həmin o Əlinin tərəfdarları başladılar ki, Əli ilə mübahisə eləməyək ki, biz Quranla müharibə eləmirik də. Əli də dedi ki, canını Quran mənəm də. Mən süzə deyirəm ki, o yalandır də. Quranın üz qabığıdır. Yəni orda Əlini başladılar. Çavərcimə <coughs> tanadılar. Həmin vaxtı 11 min zındıqlar yarandı, əlinin vaxtında. 11 min zındıqlar yarandı. Allahsızlar yarandı. Da zındığın mənası Allahsız deməkdir, da. Zındıqlar yarandı və ondan onların qanunları var idi. Evli qadınlar da olsa, gətirdilər qapılarının ağzına, papaqlarını qoyurdular. Ərrləri oğların ixtiyarı yox idi. Gedidə həmin o qadınla yaşayırdılar. 1 saat, 2 saat, nə qədər vaxt lazımdırsa yaşayırdılar. Ərəvinin də ixtiyarı yox idi ki, öz arvadının yanına girə. Ta ki onlar çıxarlar, həmin o papağı götürəllər. Və yəni bazdıq edirdilər də, adını qoydular ki, bu halaldır də, bunların qanunu. Vəhabilər də həmin o qanundan götürüblər, yəqin ki, Onun üçün də inanın ki, Vahabilik İslamda terrorist təriqətidir. Adını qoyurlar ki, cihad eləyirlər. Onlar ən çox Şiələrlə müharibə eləyirlər. Mən Şiələrlə, e, yəni Şiələrin də qanunlarından danışacağam sizə. Gələcək verilişlərimizdə, gələcək videolarımda baxarsınız. Vahabilərə inanmıyam. Vahabilər yenə deyirəm İncilistlərin tulalarıdır. Xristianların tulalarıdır. Vahabilər Yahudilərin tulalarıdır. Yəni onlar öz pul versən onlar hər şeyi inkar eləyəllər. Onların allahları puldur. Yalandan cihad-cihad deyirlər, onlar cihad edə bilmirlər. Onlar sadəcə olaraq pul gücünə özlərini hər cür murdartçılığı elə atırlar. Yəni onlarda bir dənə bir şey var ki, onlarda birlik var. Məsəl üçün 10 manat qazanırlarsa, onun deyək ki 5 manatını özlərinə xərcləyirlər, ailələrinə xərcləyirlər. Həmin o qalan 5 manatı da 10 manatın 5 manatını da əxinin payı kimi, əxi qardaş deməkdir də. Yəni ərəb dilində qardaş deməkdir. Əxinin payı kimi aparırlar öz başçılarına verirlər və o pul yığılır və o həmin o pula da onlar başlayırlar adını cihad qoyurlar. Şiələri öldürürlər. Dünyada ən çox şiənləri öldürən vahabilərdi. Onun üçün də yenə deyirəm vahabilərə inanmayın. Vahabilər çox murdar bir varlıqlardı. Çalışaq ki Vəhabiliyi yaymayın. Yenə deyirəm, təriqə ən çox təriqət, ən murdar təriqət, ən terrorist təriqət Vəhabiləşdir İslamda. Mənim bütün videolarımı izləmək üçün kanalıma abunə olun. Keçmiş və gələcək videolarımı izləyin. Yəqin ki, keçmiş və gələcək videolarımda sizin xoşunuza gələn sözlər olar.